COVID-19 pandemiyası ilə əlaqədar Azərbaycanda tətbiq olunan xüsusi karantin rejiminə iyunun 1-də, yəni bugündən daha bir yumşaldılmalar edilib. Belə ki, artıq iri ticaret obyektləri və mollar öz fəaliyyətini bərp edib. Həmçinin restoran və kafelərin, eləcə də ictimai yaşayış obyektlərinin də iş sadı artırılıb. Operativ qərargah tərəfindən tətbiq olunan yeni yumşaldılmalar, yəni molların və iri ticaret obyektlərinin öz fəaliyyətini bərpa etməsi, insanların da daha çox bir araya gəlməsi deməkdir ki, burada da bəzi zəruri addımlar önə çıxır. Belə ki, operativ qərargah tərəfindən, yəni iri ticaret mərkəzlərinə, eləcə də ictimai nəqliyyat vasitələrindən istifadə etdikdə, mütləq şəkildə, bax belə, qoruyucu tibbi maskalardan istifadə etmək zərurəti yaranır və bunun üçün müxtəlif cərimələr də nəzərdə tutulub. Nazirlər Kabinetinin qərarına əsasən tibbi maskaların istifadəsi zəruri olduğu yerlərdə, yəni insanların çox toplaşdığı yerlərdə tibbi maskadan istifadə etməyən hər bir vətəndaş üçün, yəni həmin vətəndaş fiziki şəxs də bunun üçün 50 manat, vəzifəli şəxs isə 100 manat, hüquqi şəxs isə 200 manat cərimə nəzərdə tutulur. Əgər vətəndaşlar tərəfindən bu hal təkrarlanarsa, onda cərimələr 2 dəfə artırılacaq. Tibbi maskaları əldə etmək isə o qədər də çətin deyil. İstənilən apteka yaxınlaşaraq 30 qəpik ödəməklə tibbi maska əldə edə bilərsiniz. Sağ olun, Eliş. Tibbi maskanız var. Verərdiniz də bir ədə. Bəli. Qiyməti neçədir? 30 qəpik. Ümumiyyətlə, tibbi maska ilə bağlı problem yaşanır apteklərdə? Biz deyirik ki, çoxmuşsun, həm yerdə gedir. Odur ki, tibbi maskalardan, yəni sadə qaydalara əməl etməklə həm özümüzü, həm də yaxınlarımızı bu bəladan qorumuş olaraq.